Qaxda ilıçı şəlaləsi maraqlı yerdi, qayalıqları. Sadəcə daşlar çox kəsicidir. Ona görə bura normal maşınlarla gəlmək çətindir. Belə vilislərlə gəlmək mümkündür. Burada əzməli yerləri. Hündür şəlalədir, təbii şəlalələrimizdəndir. Yəni, bəzi ləri kimi süni deyil. Düşən yollarımızda çəkmək istərdim. Tam aşağıda. Maraqlı mənzərəsi var. Sadəcə bu tür maşınlar bura gəlməyi tövsiyə olunur. Yəni, aşağıya kim gəlir, aşağıda məsələdə ucuz maşınlarla gəlir. Qayalıqlar, sıldırım qayalıqları. Gəlmək istəyən buyurub gələ bilən, yəni məsləhətlidir. Azərbaycanımızı öyrənməyə qəşəng yerlərdəndir. Baxa bilərik. Bu düşmək mənzərəsidir.